Abu və Sarxanların Səmədin o çıxışları ekskluziv oldu. Buna görə daha qısa elə aparcı o təqdimatda da deyərlər, ona görə yəni burada gözlənilməyən təşəbbüs burada oldu ki, demək, Səməd Muğam Festivalında 38 nəfərdən gəldi, 4-cü yerə qədər çıxdı. Sarxan Baxşehirdə Xalqın Ulduzu gedəndə SMS-lə idi. Mən bir vurğulayım ki, onda izləyirdi. Sarxan Baxşehirin SMS-i orada Xalqın Ulduzunda iştirak edənlərin cəmi SMS-i qədər oldu. Bu, onu deməyə əsas verir ki, bütün Sabrabatlılar, Sarxanın səsinə alidə olan insanlar ona laqeyd yanaşmaq. Bax, burada bayaqları mənə xatirələr yanındadır. Elməddin buradadır. Demək, Elməddin orada çıxış eləyəndə Muğam Festivalında. Əlbaba müəllim dəyəndə Azərbaycanın sənətkarı Muğam səxilən məbzə fikrindən çıxdı, yəni izləyirdi. Dedim, valla bu səslə Elməddin bizi söylsə də buna bir iş verəcək. Bu şərait bizə yaranırsa, günləri yaradırlar. Biz minnətdar olmalı ölkə rəhbərinə, cənab prezidentimizə, bu vitse-prezident Mehriban xanıma bu şəraiti yaradırlar. Bu balaların hər günün belə bir ərsəyə gəlməsində, Muğamda, digər sahələrdə, valla o Lara xanım oxuyurdu o ölkəmi, ondan sonra Dilbərin aryası, mən də hesab edirdim ki, haradasa 75-ci ildə Balaşın aryasını oxuyurdum, deyirdim ki, belə. Bu insanları qaytarır, tarixə qaytarır. Allah səhsiz var biləsin. Mən elə bilim ki, Fida Xuramaq bazıları oxuyur, biz oxuyur, buna asırır. Allah səhsiz var biləsin. Valla Azərbaycanın gələcəyi budur, inkişafımız budur. Ona görə mən bütün tədbirdə iştirak edənlər, təbii ki, burada auditoriya, şagird də var idi, özə çörək yemeyənlər də var idi. İndi gələ deyir ki, qarını toxuna ki, sonra qulaqasınsın, ancaq yox. Haradasa bir mənəvi qıda aldıq. Ona görə gəlin sizlərin adından təşəkkür edək, bu tədbirin düzənlənməsində yenə deyirəm, cənab nazirimizə təşəkkür edək, Əbülfəz Qarabiyyən, mədəniyyət işçilərlə, Əhməd Vəlli Başdorbanla bu kollektivə, tədbirdə iştirak edən bütün hamısa təşəkkür edək ki, gəldiniz, dinlədiniz, haradasa bir Sabrabat auditoriyası. Bax, bu elə bilirəm ki, Elməddinin də, Lalənin də, Seviz Kərbovan da hamısının yanında qalan bir auditoriyadır. Ancaq bunlar əlini Sabrabatdan kəsməsin. Buyurun.